Salam dostlar, mən Arif. Gördüyünüz kimi bu oyun adı Zigzag'dır. Maraqlı oyundur. Həm də çox çətin və dünən tutacaq. Burada ən yaxşı oynayan məyvə gəlir bu oyunu. Ramin deyir. Orada şey elə. Ramin xilas oldu. Deyir yaxşı oynayan. Mən neçə vaxt öyrənməsini görmüşəm, rekordun 97 dəqiqə. Oh, ne olur onu deyir. Oy, boş ver. Ya pik ya rız. Ay. Ay da. Adam asıl bir şey bir anda. Onun adı mı? O da zikzak. Zikzak. Gördüğünüz gibi maraqlı oyundu. Beğenmeyi ve abone olmayı unutmayın. Sağ olun dostlar.